Xəbər verildiyi kimi, Əli Əsədov Azərbaycan Respublikasının baş naziri vəzifəsinə namizəd göstərilib və bu təyinatın bugün saat 12-də Milli Məclisdə təsdiqlənəcəyi gözlənilir. Buna qədər o Azərbaycan Respublikası Prezidentinin İqtisadi Məsələlər üzrə Köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyası rəhbərinin müavini vəzifələrini daşıyırdı. Əsədov Əli Hidayətoğlu 1956-cı il noyabrın 30-da Naxçıvan şəhərində anadan olub, 1974-cü ildə Bakı şəhərində 134 saylı orta məktəbi, 1978-ci ildə isə Moskva Xalq Təsərrüfatı İnstitutunu bitirib. Əmək fəaliyyətinə 1978-ci ildə Azərbaycan SSR Dövlət Plan Komitəsinin təyinatına müvafiq olaraq Azərbaycan SSR Elmlər Akademiyasının İqtisadiyyat İnstitutunda baş laborant kimi başlayıb. 1978-1980-ci illərdə hərbi xidmətdə olub. 1980-1989-cu illərdə Azərbaycan SSR Elmlər Akademiyasının İqtisadiyyat İnstitutunda baş laborant, aspirant, kiçik elmi işçi, elmi işçi, 1989-1995-ci illərdə isə Bakı Sosial İdarəetmə və Politologiya İnstitutunda dosent, kafedra müdürü vəzifələrində çalışıb. 1995-2000-ci illərdə birinci çağırış Azərbaycan Respublikası Milli Məclisinin deputatı olub. Azərbaycan Respublikası Prezidentinin 17 aprel 1998-ci il tarixli sərəncamı ilə Azərbaycan Respublikası Prezidentinin İqtisadi Məsələlər üzrə Köməkçisi, Azərbaycan Respublikası Prezidentinin 29 noyabr 2012-ci il tarixli sərəncamı ilə Azərbaycan Respublikası Prezidentinin Administrasiyası rəhbərinin müavini təyin edilib.